Zəngilan rayonu ərazisində yerləşən təbii sərvətlərimiz, meşə zolaqlarımız, həmçinin çaylar, bütün bunlara baxış keçirmək üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyi hazırda eləcə üzü Zəngilana doğru irəliyir. Biz də onları müşahidə edirik. Yanımda da Firdovsi Əliyev var, nazir müavini. Xoş gördük Firdovsi müəllim. Az qalıb artıq Zəngilanın o meşə zolaqlarına, çaylarına. İstəyirəm ora çatana yaxın bir məlumat verəsiniz bizə. Orada ki, qırılan elə 33 hektar meşə zolağımız var idi. Bəli, ilk öncə bu müqəddəs torpaqlarda hər birinizi salamlayırıq. Təbii ki, bəyər dediniz, 30 il müddət ərzində bu vandallar, bu vəhşilər, tayfa təxəyyülünə yuxarı qalxa bilməyən ünsürlər bütün hər şeyi dağıtdığı kimi bizim təbiətimizdə, ətraf mühitimizdə də sağalmaz yaralar vurmuşlar. Təbii ki, ilk səfərimiz Zəngilanadır. Növbəti səfərlərə digər rayonlara biz gedəcəyik. Konkret Zəngilanla bağlı bilirsiniz ki, analoqu olmayan Bəsilsə Dövlət Təbiət Qoruğu olmuşdur. Şərq Çinalıları, hansı ki, yaşı bəzilərini 2000 ilə qədər gəlib çatmışdı. Amma onların hamısını onları məhv etmişlər, dağıtmışlar. Bu proqram çərçivəsində biz bir neçə yerlərə baxış keçirəcəyik. Siz özünüz də gözlərinizlə görəcəksiniz ki, bu ünsürlər orada nə mümkün olmayanı da ediblər. Təbiətimizə çox ağır yaralar vurmuşlar. Və təbii ki, bu tədbir çərçivəsində eyni zamanda biz nəzərdə tutmuşuq ki, bilirsiniz ki, ölkəmizdə Yaşıl Marafon devizi altında ağac əkmə kampaniyası aparılır. Aidiyyə İctimai Təşkilatının və Ekoloji Nazirinin birgə layihəsidir. Həmin o ərazidə biz ağac əkəcəyik və bütün dünyada sübut edəcəyik ki, bax, o ünsürlər ağacları kəsirdilər, amma biz o ağacları əkməklə həmin təbiətə vurulmuş yağaları tez bir zamanda sağaldacaq. Və digər ərazilər də var, görəcəksiniz, siz Oxçu çayada eyni zamanda biz baxış keçirəcəyik. Uzun illər ərzində təsəvvür olan mis molibden qaçaran filiz saflaşdırma zavodlarında var onların müəssisələrindən. Onlar heç nəyə baxmadan bir daha birbaşa o tullantıları həmin çaylara axıdırlar. Təbii ki, paunamıza, floramıza sağalmaz yaralar vururlar. Təbii ki, fürsətdən istifadə edib, gələcək görüşlərdə təbii ki, beynəlxalq qurumları da bura dəvət edəcək. Bu ilk bir görüşdür, hansı ki, siz jurnalistlər gəlib, indi öz gözlərinizdən görəcəksiniz. Bunu bütün dünyaya bir daha bəyan edəcəksiniz ki, bax, o vandalların bizim təbiətimizdən başına gətirdi, bax, bu müsibətlər, bu yaralar. Təşəkkür edirik və qeyd edelim ki, Zəngilana artıq az bir məsafə qalıb və Firdovsi müəllim də anons etdiyi kimi burada bir çox ərazilərdə olacaq və həmin yerlərdən hazırladığımız materialı ilə Real TV-də izləyə biləcəksiniz. Hələlik.